Biz az kanımızdı. Turgut Qəmbər 3000 manat. Gözəl Bayramlı 2000 manat. Ziya Bayramov 600 manat. İsmailli yetmiyib. Əbülfəz Qurbanlı 500 manat. Bunlar ötən ayın 12-sində və 26-sında Bakıda etiraz aksiyalarında iştiraka görə cərimələnənlərdir. Bir qrup fəal etiraz aksiyalarında onlara kəsilən cərimələri ödəməməklə vətəndaş itaətsizliyi kampaniyasına başladıqlarını bəyan ediblər. Bəyanat ötən ayın 12-sində və 26-sında Bakıda keçirilən aksiyalarda cərimələnən 10 nəfərin adından imzalanıb. Bəyanatda deyilir. Toplantı azadlığının demokratik cəmiyyət üçün önəmini nəzərə alaraq, biz bu cərimələri ödəməkdən imtina etməklə vətəndaş itaətsizliyi kampaniyasına başladığımızı elan edirik. Məqsədimiz Konstitusiyamıza və Azərbaycanın qoşulduğu beynəlxalq müqavilələrə zidd olan normaların qanunvericilikdən çıxarılmasına nail olmaqdır. Bəyanata imza atanlar aksiyalarda zorakılığa və qanuna zidd hərəkətlərə yol vermədiklərini, polis tərəfindən zorla saxlandıqlarını və məhkəmə qərarı ilə yüksək məbləğdə cərimələndiklərini bildirirlər. Adam dövməklə bağlı məsələn inzibati məcəlləyə dəyişiklik elədilər. 500 manat adam kiməsə gevşillə vurasan, döyəsən 500 manatdır. Biz mitingə çıxmışıq, heç kim eşidən əmri 600 manat cərimə olunuruq və yaxud da 2500 manat. Ülvi Həsənli bəyanata imza atanlardan biridir. Məhkəmə icraçıları bugün onun kompüterini və telefonunu əlindən alıblar. Gəldim bura saat 12-nin yarısında. Mənə dedilər ki, bəs cərimə ödəmsən ya yox. Mən dedim ki, ödəməmişəm. Dedi, bəs qapıları bağlayın, məcburi icraata başlayırıq, əmlakını təqdim elə. Belə çox qəribə ritorikayla dedim, yəqin Gestapo dayığındır. Yeni qanuna əsasən aksiyada iştirak edənlər 400 manatdan 3000 manata qədər məbləğdə cərimələniblər. Kimi harda tutub kompüterini, telefonunu almaq istəyir? Kimi harda tutub çox güman ki, cibindən pulunu çıxardacaq? Bunun özü də biabırçı bir şeydir. Bunun özü də hökumətə başucalığı gətirir. Son iki aksiyada azı 50 nəfər ümumilikdə 25 min manata qədər cərimə olunub. Bəzi cərimələr 5 qəpik kampaniyası çərçivəsində ödənilib. Amma bəziləri cərməni ödəməkdən imtina edərək apellyasiya məhkəməsinə müraciət ediblər. Məhkəmə onların şikayətini təmin etməsə də onlar yenə də cərməni ödəməyəcəklərini və bununla da vətəndaş itaətsizliyi kampaniyasına start verdiklərini elan ediblər. Azərbaycanla bağlı Avropa Məhkəməsinin 30-dan çox qərarı var ki, hökumətə 3 ay vaxt veriblər ki, məhkəmə qərarları icra olunsun. O qərarlar tutaq üstündən 2 ildir keçib, 3 ildir keçib icra olunmur. Eyni zamanda digər vətəndaşlar bu məhkəmələrdə aylarla, illərlə məhkəmə qərarlarının icrası üçün çalışırlar, icra olunmur da. Belə tələm-tələsik qərarın icra olunması o dediyim kimi siyasi məqsəd daşıyır və qeyd elədiyim kimi daş qayaya rast gəlib. Çünki bu uşaqlar, o gənclər ki, qərar veriblər. O gəncləri həbslə, nə bilim, kompüterini müsadirə eləməklə, telefonunu müsadirə eləməklə qorxutmaq mümkün deyil. Ötən il parlament razılaşdırılmamış aksiyalarda iştiraka və təşkilatçılığa görə cərimələri dəfələrlə artırıb. Beynəlxalq qurumlar bunu tənqid ediblər.